Şəki kəndlərindən daha biri təbii qazla təmin olunub. Rayonun Başgöyünü kəndinə uzun illər sonra mavi yanacaq verilib. Bu münasibətlə keçirilən tədbirdə rayon icra hakimiyyətinin və Azərqaz İstehsalat Birliyinin təmsilçiləri, ictimaiyyət nümayəndələri iştirak ediblər. 1343 abonenti olan kəndin qazlaşdırılması üçün bir pilləli sistem əsasında müxtəlif diametrli polietilen və metal borularla daşıyıcı və məhəllə daxili qaz xətləri çəkilib, mənzillərə sayğac və fərdi tənzimləyici quraşdırılıb. Hazırda Şəkinin Kiçik Təhnə kəndində tikinti quraşdırma işləri davam etdirilir. Tezliklə bu kənddə də təbii qazın verilişi təmin olunacaq. Uzun illərdir ki, cəmaatımız həsrətlə kəndimizdə şəxsən digər o çatışmayan cəhətlərlə əlaqədar bərabər qazın da olması o arzusunu yaşayırdılar ki, təkcəm bu günü görə bilsinlər. Şükür Allah'a ki, bu gün bizim kəndimizdə qazın yəni açılışı oldu.